Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq artisti Ramiz Novruz vəfat edib. APA xəbər verir ki, bu barədə onun yaxınları məlumat veriblər. Qeyd edək ki, Akademik Milli Dram Teatrının aparıcı aktyoru xalq artisti Ramiz Novruz mədə xərçəngindən müalicə olunurdu. Allah rəhmət eləsin.